Salam dostlar, bugünkü dərsimizdə biz JavaScript-in BOM, yəni Browser Object Model hissəsindən, bölməsindən bəhs edəcəyik. Browser Object Model nədir əslində? Biz bildiyimiz kimi, bu vaxta kimi, necə ki, elementlərdən, dokumentdən və yaxud da DOM, yəni Document Object Modeldən istifadə etdik. Eyni zamanda browser haqqında məlumatların da, əldə olunması, təsir olunması üçün biz BOM-dan istifadə edəcəyik və ilk növbədə gəlin skrindən danışaq və hər şeydən əvvəl bilirik ki, biz yeni bir dərsə keçməzdən əvvəl həmin dərsin qovluğunu yaradırıq, sonra o qovluğa index.html, sonra JavaScript papkası, sonra əlavə edirik. Burada əlavə edirik custom.js, bunun da adını dəyişim html, okay. Sonra index faylını hazırlayırıq, skripti qoşuruq, js papkası daxilindəki custom.js, okay. İndi isə gəlirəm, yazıram ki, deməli document, daha doğrusu window nöqtə add event listener olad olanda function işləsin. Belə, indi və bu hissədə mən deyəcəm ki, yazdırsın, yəni screen, Windows screen property-sindən komputerin deməli ekranı haqqında məlumatları əldə edə bilərəm. Məsəl üçün hissi və bizi. Məsəl üçün belə bir şey edə bilərəm. Konsol log yox, buraya yazacaq document.write, ECMAScript altından istifadə edirik. Deməli, yazılacaq window.screen.viz və x dollar Heys, okay, belə bir şey yazaq, ekran ölçülərini yoxlayaq, görə necə də bizim ekran ölçülərimiz. Bunun üçün go live deyirik. Və gəlirik tam anıbam. Okay. Yəni, yuxarı gedib düşürüyor. Baxın, görürük ki, ekranımızın ölçü göstəriciləri 1366x768-dir. Necə görəyəm ona? 1366x768-dir. Sonra burada başqa nəyi göstərə bilərik? Bax, skrindən color depth-i yoxlayaq, misal üçün. Color depth-i yoxlayaq, görə nə göstərəcək. 24.
Verilən, yəni skrin haqqında, ekran haqqında məlumatları biz Windows skrinindən əldə edə bilərik. Sonra bundan savayı bizim əlimizdə başqa nə var? Baxırıq ki, history deyə bir anlayış var. History anlayışı nədir? Onun üçün deməli, gəlin belə göstərim. Deyək ki, mən bura gəldim, düzdür. Yaxud Google-a gəldim. Google-da nəsə axtardım, test. Bura gəldim. Bu səhifəyə gəldim. Və istəyirsiniz, burada buttonlar yaranır. Klik edirəm, geri qayıdıram və yaxud forward edib əvvəlki yerə qayıdıram və yaxud nə gəldi, çıxdı bizə. Online kurs. Okey. Çox satan online kurslar. Və yaxud deyirəm ki, Rotrasker. Deyirəm, okey. Rotrasker.net belə bir saytımız var. Çox qəşən saytdır ki, hansı buradan kitablar falan tapıb indirə bilirik. Sonra deyək, gəldik və bir dən geri qayıtdıq, sonra təzədən yenidən bura gəldik. Həmin bu browserdəki bu əməliyyatları biz JavaScript vasitəsilə yerinə yetirə bilərik. Bunun üçün gəlin əlavə index HTML faylları yaradaq. About.html. Okey. Sonra birini də yaradaq. Contact.html. Okey. Kontaktı düzəldək. Deyək ki, P elementimiz var. H1-imiz var, daha doğrusu. Kontakt. Və buradan qayıtmaq istəyirik. A ilə. Okey, belə bir şey. Bunu kopyalayıram olduğu kimi. Yəni, burada bir də JavaScript-i qeydirəm bura. Script, source, ngs, daxilində custom.js. Bir də back və forward funksiyalarımı yazıram. Bu back və forward-ı yazıram hara? Bura, yəni script faylıma function deməli, yenicəm Windows üzərindəki history property-sinin back metodunu çağıracam. Okey, bir də əlavə olaraq forward deyirəm və forward funksiyasını çağırıram. Bu iki funksiyanın çağırası olacam. Bunları kopyaladım. Gəlirəm, about-a da atıram. About-da bunu dəyişirəm. About deyirəm. Sonra gəlirik skriptə baxırıq. Okey, iki funksiyamızı yazmışıq. Burada Windows History, Back və Forward. Buradan hamısında da çağırırıq. Kontakta kontakt yazıb çağırmışıq. Burada kontakt yazırıq. About-da da about deyə yazırıq. Okey. Sonra burada bir link ataq. All Ali 2 dənə 2, 4 dənə. Okey. Bunun ikisi bu linin içində olsun. Biri çağırsın. About.ca index.html-i və ikincisi
çağırsın, about.ca kontakt nöqtə istəyimi. Ok, olacaq kontakt, olacaq home. Ok, bunu da kopyalayırıq. Gətiririk kontakta, bunu da qeyd edirik. Yenə bir şey olacaq kontakta da about. About deyə çağırırıq. O da belə və əgər indeksdədirsə, yenə eyni qaydana bu dəfə belə götürürəm. Olacaq kontakt kontakt. Ok, gəlin yoxlayaq, buradan çıxırıq, düzəlmişdik, buradan çıxdıq, gəlirik bura. Yalnızın about deyirəm, about-a gəldi, back deyirəm, qayıtdı home-a, forward deyirəm, qayıtdı about. Gəlirəm kontakta, about-dan kontakta gəlmişəm, back deyəndə qayıtdı about-a, forward deyəndə təzdən qayıtdı kontakta. Kontaktdan home-a gəlirəm. İndi back deyəcəm qayacaq kontakta, forward deyəcəm qayacaq home-a. Beləliklə, back və Windows-un history üzərində, yəni biz bilirik ki, browserdə hərəkət etdikcə bizim hərəkətlərimiz keçlənir və keçlər sayəsində biz artıq bu funksiyanı historiyadan çağıranda bir öncəyə qayıt, bir sonrakına ged. Bu cür yəni, tarixi, belə deyək də, qısa tarix üzərində biz hərəkət etmiş oluruq. Biraz əvvələ ged, bundan əvvəlki səhifə, ondan əvvəlki səhifə və s. Bu kimi funksiyalardan istifadə edə bilirik. Və yaxud go deyə bilərik, delta nə qədər geçsin, mənfi 2, mənfi 1, belə deyə bilərik və s. Sonra indi deyək ki, başqa neyimiz var bizim burada, bir də navigatorumuz var millət. Navigatorunda deməli, bizim daha çox data saxlayan bir göstəricimizdir. Gəlin yoxlayaq, navigatorda nələr var, bunu tapmaq üçün nələr var, gəlirəm, belə bir şey yazıram, for in, ok, deməli, gəlsin bundan dataları çəksin və yazsın, document nöqtə write. Okey, document write-ə yazsın və ECMAScript tətbiq edərək yazdıraq. Navigator deməli, key olaraq burada yazılacaq. Key olaraq yazılacaq key bərabərdir value-si yazılacaq bura. Deməli, navigator key. Ok, beni göstərir və bir də beyri atsa məmnun olaraq. Beyri indi yoxlayaq. Vendor sub yoxdur, product sub var, sonra vendor Google-un deməli linkdir. Bu da vendor, gəlin bunu Chrome-da açıq. Eyni şey bir də Chrome-da açıram. Şey belə görə nələr fərqlidir. 8 Mozilla, app code name, Mozilla app name, Nescafe, version 5.0, sonra navigator, Windows 2, Cisco, Windows. Fərqli olanlar nədir görəsən burada, baxaq. Şəhərli bir-birinə gəlin.
Ejdə açaq, burada göyünə göstərəcək. OK. Bu da fikir verin, Mozilla. App name. App code name, Mozilla. Burada daha çox məlumat daşıyır. Misal üçün fikir verin. Hərəsi fərqlidir. Yəni, browserin xüsusiyyətləri də əslində. Baxırıq ki, burada başqa nələr var. Obyekt, bluetooth falan filan. Device, connection, network information qaytarır bizə. Sonra Windows-a boşdur. Yəni, bu kimi browser haqqında bəzi məlumatları biz ala bilərik hansı ki navigatordan ki, hansı xüsusiyyətləri var, nələr var. Clipboard, device, memory 8, device haqqında bir məlumatlar götürə bilirik. Bilmirəm, harada lazım ola bilər, amma ola bilər ki, misal üçün, qurğu haqqında məlumatlar, browser, agent haqqında, user agent, misal üçün, Mozilla-dır. User agent haqqında məlumatlar əldə etmək lazım olsun, onda bu navigatordan istifadə edə bilərik. Bu dərsi də həll etdik, hazırladıq. Nisbətən digərlərin nisbətən daha kiçik dərslərdən biridir və eyni qayda ilə prosta istifadə eləmək üçün, harada necə istifadə eləmək üçün tapmaq lazımdır ki, necə, yəni, qurğu haqqında məlumatları necə yadda saxlayarıq, onu göstəririk. Onun üçün, yəni, növbəti dərslərimizdə müzakirə edərik. Bugünkü dərsimiz bu qədər, növbəti dərsdə görüşənə dək, hələlik.